Hər vaxtınız xeyir olsun. Mən bugün gözəl bir qızımız üçün hazırladığım belə bir gözəl tortun yığılmasını və bəzənməsini sizlərlə də bölüşmək istəyirəm. Gördüyünüz kimi tortun biskvitlərini və kremini əvvəlcədən hazırlamışam. Tortun biskvitlərini südlə isladıram. 3-4 xörək qaşığı qatlaşdırılmış südün üzərinə otaq temperaturunda olan su əlavə edib qarışdırıb bununla tortları isladıram. Tortun kremi plan bir kremdir. Kremi biskvitin üzərinə çəkdikdən sonra karamel sosu, xırda doğranmış, qovrulmuş qoz ləpəsi, şokolad tikələri əlavə edirəm. Bu qayda ilə tortu yığıram. Deyəcəksiniz ki, tortun biskvitləri çox qalındır. Biskvitin qalın olması sifarişçinin öz istəyidir. Odur ki, xahiş edirəm, bunu məndə irad tutmayın. Tortu axşamdan yığmışam, səhərə qədər soyuducuda özünü tutub. Axşamdan yığılan tortun üzərində işləmək daha rahatdır. Bunu sizə də tövsiyə edirəm. Tortun üzərində südlə isladıb soyuducuya yerləşdirirəm. Dediyim kimi səhərə qədər özünü soyuducuda tutur. Artıq soyuducudan çıxartdım. Üzərinə qanaş çəkirəm. Qanaşın resepti YouTube kanalımda var. Daxil olub oradan izləyə bilərsiniz. Tortu qanaşladıqdan sonra yenidən soyuducuya yerləşdirirəm. Qanaş bərkdikdən sonra üz qatını çəkirəm. Üz qatı qaymaqlı kremdir. Tortun hər tərəfinə qaymaqlı krem çəkib, sonra isə hamarlayıram. Boş qalan yerlərə yenidən krem doldururam və yenidən hamarlayıram. Çalışıram bütün xırdalıqları sizlərə başa sala bilim. Üzərindəki artıq kremləri də yığıram. İndi isə belə bir diləklə tortun kənarlarına fon verirəm. Daha gözəl görsənsin deyə. Əgər belə bir diləyiniz yoxdursa, bıçaqla da çəkə bilərsiniz nazik-nazik. Eyni qayda ilə çəkməyə ehtiyac yoxdur, alçaq hündür olmalıdır, gözəl görsənsin deyənə. Şəkərli kağızdan belə bir şəkil peçət eləmişəm. Onu da kənarlarını səliqə ilə kəsib çıxardım. Sonra isə şəkər xəmirinin üzərinə yapışdırıb tortun kənarına yerləşdirəcəyim.
Qızıl şəkər xəmirinin üzərinə yerləşdirirəm. Sonra isə artıq şəkər xəmirini də kəsib çıxardıram. O qaydayla da pasportu şəkər xəmirinin üzərinə yerləşdirib, artıq şəkər xəmirini kəsib çıxardıram. Qızımızın 14 yaşı olur. Onun üçün şəkər xəmirindən 14 rəqəmi də kəsirəm. Biraz quruduqdan sonra rəqəmi də tortun üzərinə yerləşdirəcəyim. Diş çöpünə batırıram ki, tortun üzerinde rahat dayansın, eğilmesin. Şimdi ise tortu dekorlamaya başlayacağım. Budur. Kızı tortun kenarına yapıştırdım. Pasportu da tortun üzerine yerleştiririm. İndi ise kızımızın anasının ürək sözlərini tortun üzərinə yerləşdirirəm. Ezamaltdan hazırladığım karamelləri tortun üzərinə yerləşdirirəm. Karamellerin hazırlanmasını diğer videolarımda paylaşmışam. Nəticə göz qabağındadır. Belə bir möhtəşəm, gözəl bir tort alındı. İnanıram ki, qızımız da bu tortu çox bəyənəcək. Gözəllik üçün biraz da mirvarilər səpirəm tortun üzərinə. Artıq tortumuz hazırdır. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız, çox məmnun olaram. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.